Rəhman, deyirəm çox gözəl yağış yağır ha. Şükür olsun Allaha, Allahın nemətidir, rəhmət yağışıdır. Vaxt olub mən bu yağışlarda çətin yollarda olmuşam, bariqa qapılarında olmuşam, lomkada olmuşam, ıslanmışam yağışın altında. Mən palçı, pis gündə, bugünkü günə şükür olsun ki, sağalma yolundayam, yaxşıdır hər şey, sağlamam. Şükür Allah, bugünkü gündə sağalma yolunda. Məsələn, çətin günlər olur da, sıxıcı günlər olur, darıxdırıcı günlər olur. Bir misal, yağış yağır, çölə bayra çıxa bilmirsən, darıxırsan. Həmən alçın hansı instrumentlərdən istifadə edirsən? Abliban edirəm, basenə kəllə vururam, basenə çimirəm. Mənə dəstəyən qardaşlarla söhbət edirəm, halımı yaxşılaşdırıram. Kömək istəyirəm, bölüşürəm, bəli, o belənsinəm. Bu yağışın altında basenə girə bilərsən? Bəli, nüş girmirəm, suda boysum, bəli. Xəstələnməzsən sonra? Xeyr, yəni bura sağlamlıqdır. Dəfələrlə girmirsən? Heç var yağışdan çəkinməmişəm, yəni basenlə. Mənə sağaldan belə bu abliban olub həmişə, bir də bu idman var burada. Getdi onda, möhtəşəm. Getdik. Sen buna bak, geç buna bak. Buna bak. Ayağla, hipopom beşiyeten, kakakam deşiyeten, löbobomba. Nedir? Sana. Buna bak. Ayağla, hipopom beşiyeten, kakakam deşiyeten.